Qanunu dəyişsinlər də. Noyabrda müharibə qutarıb. Artıq 8 aydır. 8 aydır qutar, dəyişsinlər də qanunu. Niyə hansı nazir özünə sərf ilə qanunu bir ay içində dəyişə bilir? Əlləri meyran təyin olunma qanunu dəyişə bilmirlər. İndi o bayaq yolbaş polis var idi burada polkomitetdən. Deyir ki, mətbuat sənə kömək eləyəcək. İndi mən gözümü yandıraram burada. Get mənə benzin al gətsən. İndi mən göstərəcəm. Get mənə benzin al gətsən, göstərəcəm ki, o deyir ki, mətbuat sən nə eləyəcək? Sen göstereceğim bunlara. Demek ki ne çektik dövrü. Deyir ki mətbuat sen ne yiyecek? Bunlar ile badar ile ki Azerbaycan istemeyen o Azerbaycan'daki səfirin karşısına girersen ki mənə qəbul ile vətəndaşlığa. Onu istəyirlər ki qəhrəman əsgər gelsin özünü sındırsın. Sizce niye benim?